Paytaxtın Xətai rayonu Mehmandarov 68 ünvanında yerləşən həyətin sakinləri narazıdır. Onlar həm öz istirahətləri, həm də uşaqların əylənmələri üçün normal şəraitin olmamasından giləylənirlər. Oturacaq yox, ondan sonra uşağın oynamaq yeri düzəməli yox. Stollar qəşəng olsun, buralar bir fəryadkiya düşsün. Xətai rayonu Əhmədli qəsəbəsi Mehmandarov 68 ünvanında yaşayan sakinlər deyir ki, qohum-əqrabaya, dost-tanışa qonaq gedəndə onların həyat bacalarını görüb həsəd aparırlar. Deyirlər, ilin günün bu vaxtında həyətdə oturmağa oturacaq belə tapmırıq. Başqa binalara gedirək, hamısında istirahat edən yer var, bizim binaya baxan yoxdur. Biz də istəyirik həyətimizdə, besedkamız olsun, yaşımızın bu vaxtında istirahat edək, biz çay içək. Oturacaq düzəltmiş üçün, yaşlı adamlar üçün. Yəni, bu da istirahat edək. Uşaqlara oynamaya yer yoxdur. Oturacaqlar təmin olsun, bizə baxsınlar, səliqə sahman olsun. Xətai rayon 99 sayılı mənzil istismar sahəsinin rəisi Telman İsrafilov ATV xəbər vasitəsilə sakinlərə şad xəbər verdi. Yaxın vaxtlarda həyətləri abadlaşdırılacaq. Mehmandarov 66, 68, 70, 72, 74, 76 sayılı binaların ətrafı demək abadlıq quruculuq işlərinə dayandırılacaqdır. Orada olan yaşlı nəsil üçün besedkalar, uşaqlar üçün uşaq oyuncağı qurğuları, idman qurğuları, yəni bunlar hamısı layihəyə salınıbdır. Bu yaxınlarda inşallah start veriləcəkdir və onlar hamısı yeniləcəkdir. Eyni zamanda yaşayış binalarının üzlüyü yenilənəcək. Həyətə yeni asfalt örtüyü salınacaq. Elşad Bayramoğlu, Sənan Kərimli, Əhməd Məmmədov, ATV Xəbər.